Karantin günlərində uşaqlar diqqətdən kənarda qalıb, birinci vitse-prezidentdən xahiş. Az yaşlı uşaqları olan ailələrdə uşaqların mənafiyi diqqətdən kənarda qalıb. Reaksiya TV bildirir ki, bunu Qaynar Info'ya Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalova deyib. O, baş nazir Əli Əsadovdan uşaqların sosial müdafiəsi baxımından onlara pul yardımının ayrılmasını xahiş edib. Bir məsələni diqqətdə saxlamağınızı xahiş edirəm. Hazır ki durumda əhalinin sosial vəziyyətinin stabilləşdirilməsi üzrə aparılan tədbirlərdə nədənsə uşaqların, 15 yaşa qədər uşaqların sosial təminat məsələsini qabardan yoxdur. Halbuki az yaşlı uşaqları olan ailələrdə uşaqların mənafiyi diqqətdən kənarda qalıb. Nəzərə alsaq ki, hazır ki vəziyyətlə bağlı uşaqların aliment almaq hüquqlarının tətbiqində ciddi böhran yaranıb. Eləcə də bir çox valideynlər işləmir. Bu baxımdan xahiş edirəm ki, Nazirlər Kabineti yanında operativ qərargah, baş nazir qarşısında uşaqların sosial müdafiəsi baxımından onlar üçün pul yardımının ayrılması üzrə motivləri müəyyən etmək məsələsini qaldırsın. Mehriban Zeynalova bununla bağlı birinci vitse-prezident Mehriban xanım Əliyevanın dəstəyinə ehtiyac olduğunu deyib. Vitse-prezident Mehriban xanım uşaqlara həssas münasibətini nəzərə alaraq bu məsələnin həllində onun dəstəyinə müraciəti vacib hesab edirəm.